Hər kəsə salam, kanalıma xoş gəlmişsiniz. Müğənni Akşin Fatih yenidən sosial media hesabında müğənni nəfəslə bağlı paylaşım edib. Belə ki, nəfəs bir neçə gün öncə qatıldığı verilişdə qeyd edib ki, onun ad günündə Akşin Fatih nəfəsə gül göndərib. Akşin Fatih nəfəsin sözlərindən sonra sosial media hesabında paylaşım edərək bu sözləri qeyd edib. Düşmənlərimə gül göndərirəm ki, qəbirlərinin üstü boş qalmasın. Hər halda imzası mənimdir deyə Akşin Fatih paylaşdığı fotoya şərh olaraq qeyd edib. Qeyd edək ki, Akşin Fatihin bu sözləri izləyicilər tərəfindən bir mənalı qarşılanmayıb. Bir çox izləyicilər qeyd edib ki, nəfəsin doğum günüdür və siz də gül göndərmişsiniz. Burada nə var ki, sonra bu sözləri yazmağınız yersizdir deyə şərhlər yazılıb. Sözü gedən fotonu sizlərə təqdim edirik.